Samux rayonunun Qiyaslı kəndində qəza olub. Mercedes markalı mini avtomobili idarə etmənin itirilməsi nəticəsində körpüdən aşıb və hadisə nəticəsində 19 yaşlı İlham Əliyev və 18 yaşlı Sənan Əhmədov xəsarət alaraq xəstəxanaya yerləşdiriliblər. Yaralıların vəziyyəti kafidir. Əraziyə dövlət yol polisi əməkdaşları və təcili tibbi yardım briqadası cəlb olunub. Faktla bağlı isə araşdırma aparılır.